Karşı ne kadar demek seçim kampanya yaparlar, mövqe bildirmirlər. De söyler ki, özlerini yaxşı insan kimi təqdim edirlər, yarın maks deyirlər ki, məsələn, olduqları ölkələrin mənafiyinə xidmət edirlər. Nəinki Azərbaycan dövlətinə mövqələri yoxdur. Ona görə də olan adı da hallanmır, heç kim nesinə demir. Mən isə bütün günü həmin o milli dönüşlərlə müharibədəyəm, mübarizədəyəm. Bütün mətbuatı açıram. Bu günləri siz sayın. Bu gün müxalifətin elə bir nümayəndəsi yoxdur ki, mən onlarla debatda olmayayım. Yoxdur belə bir. Bilmirəm, var yoxdur. Ümumiyyətlə, mütləq səriyyətin olmuşam debatlarda. Öz mövqeyimizi ifadə edirəm, mövqeyimi ifadə etmişəm. Biri deyə bilməz ki, mən kimisə təhqir elədim, kimisə söylədim, çünki mənim əxlaqım, tərbiyəm və siyasi mənsubiyyətim buna imkan verməz. Mən faktla danışıram, mən arqumentlə danışıram. Məsələn, mən radikal müxalifətin liderinə söyləyirəm ki, sən çıxışında deyirsən ki, bizim gənclərimiz Ukrayna gənclərindən bu qədər mi zəifdir? Onlar 40 dərəcə şaxtada inqilab edərlər. Biz nə eləyə bilmirik bizim gənclərimiz? Üzün tutursan, ərəb gənclərinə deyirsən ki, onlar ərəb baharı nələrdir? 50 dərəcə istilikdə o inqilabı etdilər. Bizim gənclərimiz bu qədər mi acizdir? Mən bu vəziyyətdə qayıdıb söyləyirəm ki, ay radikal müxalifətin lideri axıra kimi gənclərə sözünü söylədi. Axıra kimi denən. Bəs niyə demirsən ki, bugün Ukraynadakı gənclər hansı gündə yaşayırlar? Ukrayna ilə dostluq qrupunun mən üzvüyəm. Ukraynaya gedəndə inanın ki, gənclər qalmayıb. Hamısı Avropa ölkələrindədirlər. İş güc dalınca gedirlər, dolanışıq dalınca gedirlər. Bizdə fərqli durum deyil axı. Bizdə də gənçliyin çoxu işsizdir. Elman bəli, yəni neçə dəfə parlamentdə sosial əvvəllər məsələləri qaldırmısınız? Mən dəfələrlə, sizə dəfələrlə. Yəni cari məsələlərdə hansı təkliflərdə bulunursunuz tez-tez? Mən eşitdim, mən görmürəm sizi. Yəni yenə onu görürəm. Bəlkə sizin media siyasətinizi quranlar düzgün işıqlandırmırlar. Yəni yeganə səbəbi odur ki, mənim prinsipal mövqeyim var, qətiyyətli mövqeyim var. Mən deyəndə ki, ay radikallar, siz Azərbaycan Silahlı Qüvvələri Ali Baş Komandan rəhbərliyi altına gedib Cocuq Mərcanlı Lələhəbəni geri qaytarıb. Ermənilər deyirlər ki, o zaman Sarkisyan üst deyirlər ki, bugün Lələhəbəni qaytaran sabahlar Şuşanı, Xankəndini qaytaracaq və onu tənqid edirlər və inqilab da ondan sonra başlandı. Amma radikal müxalifət lideri yazır ki, görək Cocuq Mərcanlıya neçə nəfər qayıdacaq, qayıdanda da neçə gün orada qalacaq. Yəni, getməyin, getsəniz ermənisi məhv edəcək. Bax, bunun əleyhinə mən çıxış edirəm. Mən söyləyirəm ki, Azərbaycan Prezidenti xarici ölkələrə səfərlərə gedəndə bəzi bizim o üzdən yaraq özünü Azərbaycanlı kimi təqdim edənlər gedib Cənab Prezidentin yaşadığı hotelin qarşısında nalayıq bir davranış ortaya qoyur. Amma nədən siz Ermənistanın baş naziri Avropa ölkələrinə gələndə onun hotelinin qarşısında, o Ermənistan səfirliyinin qarşısında siz ona etirazınızı bildirmirsiniz? Niyə mövqe ortaya qoymursunuz? Mən bunları deyəndə oradan xəbər gəlir ki, bunu qaralayın, ləkəliyin, təhqir edin. Budur sözün bunun mənası.